Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. İyunun 9-unda Bakı ve Sumqayıt şehirleri, eləcə də Abşeron rayonu üzrə pensiyaların ödənişinin həyata keçirilməsi nəzərdə tutulub. Bu barədə Dövlət Sosial Müdafiə Fondu məlumat yayıb. Güzəşli şəxslərə pensiya hüququna malik şəxslərin pensiyaları bu ayda qrafik üzrə ödəniləcək.